Rəhman və Rəhim olan Allahın adı ilə. Hörmətli dostlar. Bir çox insan var ki, dinlə bağlı həqiqətən kimlə sərüşəcəyini, hara müraciət eləyəcəyini, kimə inanacağını, kimlərə güvənə biləcəyini, etimad edə biləcəyini dəqiq bilmir. Ona görə də bununla bağlı müəyyən çaşqınlıqlar, narahatlıqlar, nigarançılıqlar yaranır. Yəni bu məsellərə aydınlıq gətirmək üçün məsələn bizim özümüzə belə rüzlərlə, minlərlə həqiqətən suallar gəlir. Təsəvvür eləyin, hal-hazırda bu videonu hazırlayarkən belə 3000-dən çox artıq mənə sualların gəldiyi, yəni daha doğrusu məyllərin olduğu bir məsələdən yola çıxaraq bunu hazırlamaq qərarına gəldik. Çünki bu günlərim insanlarımız həm istifadə etdikləri telefonları vasitəsilə, smartfonlar, yəni ağıllı telefonlar vasitəsilə, bundan başqa əllərində istifadə etdikləri müxtəlif planşetlərlə Daha sonra da təbii ki, kompüterlərlə, notebook, netbook, və ya da hər cür PC, Apple və s. istifadə etdikləri kompüterlərlə müxtəlif deyək ki, suallar göndərirlər və bu suallara cavab tələb eləyirlər. Məsələn, bəzən suallara cavab verilmədiyi zaman elə fikirləşilir ki, bunlar hardasa təcəbbürlüklə bağlıdır və ya da deyək ki, insana dəyər verilməmə tamam, ilə bağlıdır. Tamamilə belə bir şey yoxdur. Çünki əksinə mən özümü insanlardan içindəki bir insan olaraq hesab eləyirəm və ə, heç bir başqalarının kimi, yəni digərlərindən fərqli bir cəhət olaraq da özümü görməmişəm, görmürəm və görməyəcəyimə də inanıram inşallah. Çünki hər kəs ə, bizə nümunə olan bu məsələdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdir və onunla bağlı da Allah Qurani-Kərimdə buyurur ki, biz onlara öz aralarından elçilər seçib göndərdik. Yəni hər kəsin bildiyi, tanıdığı, gördüyü, eşitdiyi, e, bələd olduqları bir şəxsləri göndərib. Yəni ona görə də biz bu günlərin bir insan olaraq həqiqətən cavab verə bilməməyimizin səbəbi müəyyən məsələlərlə bağlı olur ki, bəzən elə olur ki, nəqliyyat vasitəsini istifadə edərkən olur. E, yaxud bəzən deyək ki, həqiqətən tədbirlərdə oluruq. Bəzən elə olur ki, E, iclasımız olur bizim özümüzün işlərimizlə bağlı. Yəni elə ərəfələrdə olur cavab vermə verə bilmirik. Bəzən də elə olur ki, məsələn, bir məsələ ilə bağlı cavab veririk. Verdiyimiz cavab əslində e, bir az əvvəl soruşulan sualın cavabı olduğuna görə məcbur qalırıq ki, həmin o insanlara da bəzən yazılı şəkildə verdiyimiz cavablara yönləndirək. Sadcə olaraq insanlarımız dərhal cavab almaq istəyir. Məsələn, mən sual verdimsə mütləq cavabını almaq istəyirəm. Ona görə də bu günlərin belə bir şey fikirləşdiyik, belə bir qərar gəldik ki, inşallah Rəbbimizin köməyi ilə, ninayəti ilə bizə bizdən soruşulan suallara və yaxud da deyək ki, jurnalist dostlarımızın bizdən aldıqları müsahibələrlə bağlı biz müəyyən video rolliklər hazırlayıb, deyək ki, internet vasitəsi ilə siz dəyərli insanlarımıza bunları çatdıraq. Yəni burada hər cür məsələlər ola bilər. Hətta biz deyək ki, istifadə etdiyimiz deyək ki, Sosial şəbəkələrdə gələn suallara, hətta bizim eee sualı verən insanlarımız istəyirlərsə adlarına da çəkərək, istəməzlərsə təbii ki adlarını da çəkmədən bunları qeyd eləyə bilərik. Əsas odur ki, bu günlərdə məhəqiqətən onu müşahidə edirik ki, internetdə e, insanlarımız bu videoları daha çox ə e, izləmə imkanları olur. Çünki məsələn televiziyada bəzən danışdığınız zaman bir televiziyaya bir dəfə ifirdə göstərildikdən sonra həmin verlişi təkrar göstərməsi deyən bir anlaşış yoxdur. Ona görə də bu günlərin biz belə bir qərar gəldik. Təəssüf edirəm bu günlərim e, şəxsən e, YouTube-da Elşad Miri adlı adında axtarış verdiyiniz zaman Elşad Miri kanalında izlənən videolarının sayı 2 milyonu keçib. Yəni bu 2 milyonu keçibsə bu təbii ki, şəxsən mənimlə bağlı deyil. Rəbbimizin dinini insanlara çatdırmamızla bağlı olan bir məsələdir. Yəni mənimdə əsas məqsədim, amalım, yaşayış prinsipim insanlarımıza haqqı çatdırmaqdır. Mən bilirəm ki, həmin haqq sizin haqqınızdır. Amma bəzən insanlarımıza din adı altında Allahın endirdiyi deyil, insanların uydurduğu din təqdim olunur. Və bunun nəticəsində də din deyil, möfhumat, xurafət kimi anlayışlar ortaya çıxır. Və buna görə də bəzən insanlar dindən imtina eləmələrinin səbəbi, bəzən insanların agnostik olmalarının səbəbi, bəzən ateist olmalarının səbəbi, dini bu cür bilməmələrinin nəticəsində və yaxud da dini bu cür təqdim edilməyin nəticəsində olan səbəblərdir. Yenimən görüşdiyim insanlar bir çox məsələlərdə, məsəl onlar dinlə bağlı soruşanda, bunun dinimizə aid olmadığını, Quran-ı Kərimdə olmadığını, peyğəmbərimizin hədislərində belə bir məsələyə heç bir zaman rast gələ bil bilməyəcəyinizi söylədiyimiz halda, bəzən etiraz edirlər ki, nə oldu? Bəs biz eşitdiyimizə qədər bildiyimiz din budur. Bəli, həqiqətən bizim eşitdiyimiz, bizə eşitdirilən din bu olub. Ancaq əslində isə əlimizdə həqiqətən bizim Quran-ı Kərimimiz var. Peyğəmbərimizdən səhih hədisləri var. Yəni biz hər hansı bir məsələ ilə bağlı, hətta bütün məsələlərla bağlı biz oradan istədiyimiz cavabları tapa bilərik. Həyatımıza bu cürə bir yön, istiqamət verə bilərik. Ona görə də əziz dostlar, kimin nə sualları olacaqsa, təkrar qeyd eləyirəm. İndi izlədiyiniz videonun da aşağısında qeyd olunur bunlar hamısı e-maillər və ya da Facebookdakı səhifəm, profil, Twitter hesabım bundan başqa gmail e e-mailimi olan, gmaildəki e olan e-mailmi hamısını sizə qeyd eləyirik. Yəni bu günlərdən artıq insanlarımıza harada imkan varsa, bu deyək ki, video roliklər vasitəsilə məsellərə münasibət bildirməyə, cavab verməyə çalışacağam. Çünki həqiqətən buna ehtiyac olduğunu müşahidə edirəm. Yəni bununla bağlı da deyək ki, Ola bilərsən ki, bir dəfə evdə ola bilər, ola bilsin ki, bir dəfə hər hansısa bir oturub istirahət elədiyimiz yerdə ola bilər, ola bilsin məsciddə ola bilər. İnanmıram məscidlərə imkan versinlər. Ola bilsin ki, hər hansısa bir nəqliyyat vasitəsini bir kənara verib, hər hansısa bir sual gəldiyi zaman kameranı çəkib yenidən internetə yükləmə variantında ola bilər. Yəni hər cürə inşallah ümid edirəm ki, biz bunları əldə edə biləcəyik və bir-birimizlə bağlı bu münasibəti yaradıb ə e, bu cürə fikirləri e, öyrənə biləcək. Çünki Rəbbimiz də Qurani-Kərimdə konkret olaraq buyurur. E, Əstəuzu billahi sel əhləz-zikra. Yəni biləyhindən soruş. Əstafla mə özümü biləhli olaraq deyil, sadəcə olaraq illərlə e, hardasa təsəvvür eləyin ki, e, mədrəsə həyatı keçmiş, bundan başqa ilahiyat kollecini qurtarmış. İlahiyyət bakalavr qutarmış, magistraturası qutarmış, doktoranturada davam edən və bu sahədə illərlə, eee, müxtəlif universitetlərdə dərs demiş bir qardaşınız olaraq bunları qeyd edirəm. Yəni bunlara aydınlıq gətirməyə çalışacağam və bəzən elə olur ki, təcəvvür elin Cümə namazından gedirik. Orda hər kəs kimi biz də ibadətimizi, gözləyərkən xutbəyə qulaq asarkən görürük ki, dəfələrlə, dəfələrlə şahid olmuşam yazdığın bir məqaləyə ilə bağlı və yaxud da ə, hər hansısa bir çıxışımla bağlı tənqid tənqid həddini də aşaraq bəzən təhqiramız ifadələr işlədirlər. Amma biz təbii ki bunlara dözürük, gülürük. Çünki bilirik ki ə, bunlar adi məsələlərdir. Peyğəmbərimiz kimi bir insana belə çahin dedilər, məcnun dedilər, dəli dedilər. Yəni hər cürə böhtanlar atıldığı halda ə, bizə deyilənlər din qardaşlarımızın Müslümanlarımızın, eee, qardaş və bacılarımızın dediyi məsələlər var. Burada da heç bir problem görmürəm. Yəni bunlar da olacaq. Bu yollarda da baş qoyanda, yəni girəndə də bunlara hamısının ola biləcəyini nəzərə alaraq başlamışam. Ümid eləyirəm ki, bunlar da Rəbbimizin izniylə faydalı olacaq. İnsanlarımız bununla düzgün şəkildə istifadə eləyəcək. Və yoxsa haqqımda da deilənlər, eee, də ola bilər. Onlara da diqqət gətirməyə çalışacağıq. Bu günlik qısa olaraq bu qədər. Ümid edirəm ki, Rəbbimizin inayəti ilə, izni ilə, yardımı ilə, verdiyi imkanlarla bunları davam etdirib siz dəyərli insanların qarşısında olmağa çalışacağıq. Allahə əmanət olun, sağlam qalın.